Aparıcı İlham Mirzəyevin anası əməliyyat olunub. O bu barədə sosial şəbəkədə məlumat verib. Aparıcı anasının onkoloji xəstəlikdən əziyyət çəkdiyini bildirib. İnanıram ki, göydə Allah, yerdə həkimlərin köməyi ilə anam əvvəlki sağlamlığına qovuşacaq. Allah heç kimi anasız qoymasın, anaların yaşı olmur, ana elə anadır. Bugün çox stres və həyəcan yaşadım, amma əlimi Allahımdan üzmədim.